Ağdam şəhərinin Cümə məscidinin axundu Barat Bağırov doğma şəhərindəki məscidin açarlarını 28 il saxlayıb. Həmin açarları bugün oğlu gətirib Cümə məscidinə təhvil verib. 40 il rayonun Cümə məscidinin axundu olan Barat Bağırovun oğlu Hamin Bağırov bildirib ki, Ağdam şəhərindəki Cümə məscidi Kərbəlayı Səfxan Qarabağı adlı memar tərəfindən 1870-ci illərdə tikilib. Atası Barat Bağırov 1978-ci ildə məscidə təyinatla gəlib. Ağdam şəhəri işğal olunana kimi orada çalışıb. Hamin Bağırov bildirib ki, Ağdamın işğalı zamanı ona da xəbər veriblər ki, təcili oranı tərk etmək lazımdır. Azərbaycan tankı gəlir, atama deyir ki, bəs bir şey erməni Ağdama daxil olub, bəs sən də çıx ki, burada iki şəhid olub o vaxtı. Atam deyib ki, xeyr, mən şəhidləri qoyub çıxa bilmərəm. Mən o iki şəhidi də gərək rayonlarına, unvanlarına çatdırmayında, yəni kəfənlənməsində, yuyulmasında, gərək onları eləyəm, sonra mən buradan çıxam. Onları da eləyəndən sonra atam Ağdamın məscidin qapısını, yüzüxanasını, sonra öz otağın qapılarını, burada məscidin arxasında evimiz vardı, üç otaqlı evimiz. Onlar da bağlayır, Ağdamı tərk edir ki, yəni 2 saatdan, 3 saatdan, 5 saatdan sonra inşallah yenə gəlib qayıdaram, məscidimi açaram, yenə azamımı verərəm. O vaxtı yani Quranı vardı ki, elə siftəki gündən ki, o Quranı aparıb məsciddə qoyacağım. Şükür Allah, o Quranı da getmişəm. İnşallah burada məsciddə qoyacağım Quranı. Haçarları da məsciddə təqdim edəcəm. Yani haçarlar bu məsciddə məxsusdur, bu məsciddin haçarları. Tandın var haçarların içində? Bəli, bu haçar, bunlar bizim evlərin haçarlarıydı. Bu haçar məsciddin haçarıydı. Bu məsciddin girişin qapısının haçarlarıydı. Bunlar bizim evlərin haçarlarıydı. Sonra burada bu elə bir ki, orada yüzüxana vardı, sonra ambarlar vardı. Bu otaq bu atamın otağıydı burada. Birinci otaq atamın otağıydı. O otağın açarıydı. Hamin Bağırov onu da qeyd edib ki, Ağdam Cümə Məscidi Qarabağ müharibəsində ən çox şəhid qəbul edən ibadət ocaqlarından biri olub. Rayonun işğalından sonra atası Barat Bağırov ölən günə kimi Xındırıstan kəndində fəaliyyət göstərən məsciddə işini davam etdirib.